Aparıcı Vüsalə Əlizadənin qızı Diləklə bağlı paylaşımı diqqət çəkib. Kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Milli Az olaya xəbər verir ki, yeni dərs ilinin başlaması ilə əlaqədar televiziya ulduzu övladını təhsil aldığı özəl məktəbə yola salıb. Vüsalə Əlizadə bununla bağlı şəxsi Instagram hesabında məlumat yayıb. Diləyin təhsil ocağının önündə çəkdiyi fotosunu paylaşan Vüsalə Əlizadə, "Gözümün nuru, yeni dərs ilin mübarək, yolun və zehnin açıq olsun can parçam, mənim ən böyük uğurum, qızım" dilək sözlərini yazıb. Qeyd edək ki, Dilək, Vüsalə Əlizadənin illər əvvəl ailə qurub, daha sonra isə boşandığı həmkarı Azər Zahiddən dünyaya gələn övladıdır.